Gəl mənim qardaşım, dostlarım, dəyərli izləyicəm. Bu gün Xırdalanda deyirik, Masazırdayıq. Masazırda bir dənə gözəl 2.5 sotun içində həyət ev tapmışam sizlərə, dəyərli izləyicərimiz. 4 otaq, paket, kupçalı xanımlar və bəylər. Həyətinə rahat 2 maşın daxil olur. Heç maşın salmağa ehtiyac yoxdur. Həyəti də məhəlləsi genişdir, qapını azad saxlaya bilərsiniz. Bir daha padvalını zəhmət olmasa göstər. Yəni adam rahatçılıqla girə bilər padvala. Qoşa daşla tikilib, dəyərli izləyicərimiz, 2.5 sotun içərisində yerləşir bu gözəl həyət evimiz. Xanımlar və bəylər, paket kupçalı, qiymətini sizə videonun sonunda qeyd edəcəm. Kürsülü sistem isə kombidir. Keçək bir dənə evlə inşallah tanış olaq ətraflı. Gəl, kürsülüdür, 11-10 daş kürsülüdür. Çox hündürdür evimiz, dəyərli izləyicərimiz. Bir dənə göstər, görsən evlər rahatçılıqla yəni görmək olur. Evin əsas giriş hissəsi burada, sistemi kombidir, xanımlar və bəylər, tam təmirlidir. Burada yerləşir bizim sanitar qovşağı. Bir dənə sanitar qovşağı göstər zəhmət olmasa. Bütün aksesuarlar təchiz olunub qaydasındadır. Burada yerləşir digər yataq otağımız, tam təmirlidir. Həyət evimiz əşyasız satılır, bir dənə kombi qalır, bir də mətbəx mebeli qalır. Burada yerləşir digər yataq otağımız, tam təmirlidir. Bir dənə də geniş, səliqəli yataq otağımız burada yerləşir. Otağın da genişinə baxın. Özünə şəxsi ev axtaranlar, xanımlar və bəylər, ekrana yaxın əyləşsin. Bir də geniş, səliqəli qonaq otağımız burada yerləşir. Tam təmirlidir. 2.5 sotun içindədir, xanımlar və bəylər. Keçək bir dənə mətbəxlə tanış olaq. Bir dənə mətbəxlə tanış olaq, mənim dəyərli izləyicim. Mətbəxi, qoşadaş, çox hündür evdir, fərah evdir, işıqlı evdir. 2.5 sotun içindədir. Qiymət 98 min manatdır, dəyərli izləyicimiz. 6 nömrəli məktəbə yaxın, Respublikanskaya da yaxın bir ərazidə yerləşir. 2.5 sotun içində paket kupçalı 98 min manat. Kimə maraqlı, səhifədə nömrə var, əlaqə saxlaya bilərsiniz. Səhifəni takip eləməyi unutmayın. Sağ olun, var olun.